İstanbulda Atatürk Hava Limanında terrorun əsas səbəblərini necə xarakterizə edərdiniz? Bu terror hücumu Brüssel Hava Limanına terror hücumunun davamı ola bilərmi? Hansı səbəbdən hava limanları hədəf seçilir? Əvvələn onu deyim ki, terror Türkiyə üçün yenilik deyil. Bəlkə də son dövrlərdə müharibə gedən ölkələr nəzərə almasaq, ən çox terror məhz Türkiyənin ərazisində baş verir. Türkiyənin hər ay demək olar ki, terrora məruz qalıb. Son ötən ilin noyabrından bəri hesablaşıq, statistika keçirsək, demək olar ki, hər ay terror olubdur və çox böyük itkilər verilibdir. Yenilik olan hava limanının seçilməsidir. Yəni Türkiyə üçün. Yenə qədər müxtəlif yerlərdə olubdur, amma hava limanında, Atatürk hava limanında olmayıbdır. Çünki dünyanın böyük hava limanlarından biridir. Səbəb nə ola bilər? Bilirsiniz ki, Brüsseldə də Avropanın paytaxtı kimi deyək ki, orada da hava limanı hücuma məruz qaldı və o qorxuducu faktordur. Hava limanı o mənada seçilmir ki, təkcə burada adamlar çoxdular. Sadəcə ki, gələn var, gedən var. Ölkənin turizm potensialını aşağı salmaq, ölkənin qorxunç bir obrazını yaratmaq, təhlükəsiz olmadığını demək və təbii ki, burada da stil, üslub, terrorçuların üslubları bir-birinə daha çox yaxındır, oxşuyur. Əvvəlcə aldadıcı manevrlər eləyirlər, sonra isə belə də ki, öz məqsədlərə çatmış terror aksiyasını həyata keçirdirlər. Digər səbəblərini, yəni ki, xüsusiyyətlərini onu demək olar ki, burada ən belə deyək ki, əsas odur ki, bu işi baş tutmasının səbəbi kamikadzələrin olmasıdır. Kamikadze olanda nə cür təhlükəsizlik sistemi olsun, o həyata keçirmək mümkündür. Türkiyə terror hücumunun səbəbləri kimi Suriyada vətəndaş müharibəsi, PKK-nı və separatizm meyllərini göstərir. Terrora qarşı qlobal mübarizənin hədəfləri bu baxımdan düzgündürmü? Qlobal mübarizə terroru niyə qabaqlaya bilmir? Oradan da Türkiyənin ətrafında yerləşdiyi məkanda elədir ki, əgər indiyənə qədər ənənəvi olaraq PKK daha çox üstünlük təşkil edirsə terror hadisələrini törətməkdə, Suriyadakı baş verən vətəndaş müharibəsindən sonra ki, Suriyadakı toplaşan radikal dindarlar, üstəgəl onun ən böyük qanadı, daha doğrusu öndə gedəni IŞİD olandan sonra və IŞİDə qarşı da Türkiyənin konkret mübarizəsi olduğuna görə Türkiyə hədəfə çevrildi. Yəni, bu mənada düzgündür. O ki, qaldı qlobal mübarizə məsələsinə. Terrorla bütün dünya mübarizə aparır. Neçə illərdir mübarizə aparır. 20-ci əsrin sonundan tutmuş 21-ci əsrin əvvəllərinə qədər beynəlxalq təşkilatlar çoxlu konvensiyalar, qərarlar qəbul edibdir. Amma bu terror elə məsələdir ki, bir şablon ifadə var. Terrordan heç bir dövlət sığortalanmır. İstəyir güclü dövlət olsun, istəyir belə deyək ki, kiçik dövlət olsun. Yəni, terrorçular həyata keçirdəndə məsələni adətən başarırlar. Bəzən başarıqsız olur, amma yəni ki, bunun kökünü kəsmək hal-hazırda bəşəriyyət üçün olduqca çətindir. Yəni, onu bəzən də qlobal mübarizə ona görə effekt vermir ki, bəzi dövlətlər məhz terror təşkilatlarından bir hədəf kimi istifadə edirlər. Nə mənada? Qarşıdakı dövlətə təzyiq vasitəsi kimi. Onları silahlandırırlar, hədəf göstərirlər, mütəxəssislər kifayət dərəcədə təlimlər keçirlər. Ona görə də qlobal mübarizə hələ belə də ki, son hədəfinə çata bilməz. Hava limanında terror hücumu Türkiyənin Rusiya və İsraillə münasibətlərini normallaşdırmağa başladığı günlərə təsadüf edir. Bu terrora rəvaz verə bilərmi? Verə bilər. Ona görə ki, fikirləşilməsin ki, Rusiya ilə Türkiyə münasibətlərinin, İsrail ilə Türkiyə münasibətlərinin yaxşılaşması hələ bu ölkənin belə deyək ki, çiçəklənməsi, belə deyək ki, rahat, təhlükəsiz olmasına, bundan da terrorçular onu sübut eləmək istədilər ki, hələ mümkün deyil. Yəni ki, burada IŞİDin də, daha doğrusu üslub daha çox, IŞİDə daha çox yaxındır, terrorun törədilən konkret olaraq hava limanındakı terror. Ona görə də mümkündür ki, hələ də Türkiyənin hələ uzun müddət hədəfdə qalacağını sanki mesajını verdilər ki, İsrail kimi bir dövlətlə, Rusiya kimi bir dövlətlə yaxınlaşmaq hələ təhlükəsizlik demək deyil. Bir şey ilə nəzər alaq ki, İsrail kəşfiyyatı həmişə İsrail-Türkiyə münasibətlərinin yaxşı olan dövründə həmişə qabaqlayıcı informasiyalarla xəbərdar eləyib Türkiyə xüsusi xidmət orqanlarını ki, hər hansı bir terror baş verəcəkdir. Ona görə də müəyyən dərəcədə o rəvac verə bilər. Sizin sualınıza cavab oldu. Hər dəfə qonşu ölkələrdə terror hücumları baş verəndə Azərbaycan ölkə daxilində təhlükəsizlik tədbirlərini gücləndirir.
Bu tədbirlərin gücləndirilməsi terrorun qarşısının alınması üçün yetərlidirmi? Bilirsiniz, deyilən məsələ hiss olunur ki, kampaniya xarakteri daşıyır. Ümumiyyətlə, təhlükəsizlik tədbirləri həmişə görülür. Yəni ki, istəyir qonşu ölkələrdə baş verməyindən asılı olmayaraq. Amma baş verdikdə isə o təbii haldır ki, təhlükəsizlik tədbirləri gücləndirilir. Amma bunun məhz terrorun qarşısını alacaq, belə deyək ki, tamamilə aradan götürəcəkdir, demək olar ki, bu mümkün deyil. Mən əvvəlcə dediyim sözün üstünə gəlirəm ki, terrordan heç bir dövlət sığortalanmıyor, o cümlədən Azərbaycanda. Hər halda biz belə deyək ki, qlobal terrorun hədəfində olmasaq da, zaman-zaman buna məruz qalmışıq. Həmişə ehtiyatlı olmaq lazımdır, həmişə kampaniya xarakteri daşımayan təhlükəsizlik tədbirlərini görmək lazımdır.